2025-ci il Hyundai Santa Fe Koreografi. 1.6 motor 23 min mil yürüyüşlə 10.500 dollar start qiymətinə maşın auksyona girəcək. Maşının ön hissəsində kruloya ehtiyacı var. İki qapı zədəsi iləndir. Bir də arxa kruloda. Bufer təmir olar. Maşının sağ tərəfi zədəsi olacaq burada. Palçıqa ehtiyacı var. Panorama lük, açarsız daxil olma, kör nöqtə 360 kamera var. Stenikli elektron idarə olunması, memory paket, multirul, Stenik'in isidilməsi, soyudulması mövcuddur. Kablosuz şarj olma iki tərəfdə də var. Elektron pribor böyük monitorlandır. Maşının salonu səliqəlidir, təmizdir. Tavan ağ rəng alikantardır. Maşının rəngi də gözəldir. Buradan da VIN kodu paylaşırım.